İcbari tibbi sığorta gələn ilin əvvəlindən başlayaraq mərhələli şəkildə həyata keçiriləcək. İlk olaraq şimal istiqamətində 20 rayon, ilin ikinci rübündə qərb bölgəsi üzrə 17, üçüncü rübdə cənub bölgəsində 14 rayon, dördüncü rübdə isə Bakı və Sumqayıt şəhərləri. Abşeron rayonu 90 manatlıq icbari tibbi sığorta paketindən yararlanacaq. Millət vəkilləri icbari tibbi sığortanın həyata keçirildiyi klinikaların əlavə dəyər vergisindən azad olunmasını da təklif etdilər.